Gürcüstan'da parlament seçkiləri keçirilib. Bu ölkənin Mərkəz Seçki Komissiyasının sədri Georgi Kalandaraşvili bildirib ki, parlament seçkiləri ilə əlaqədar 3111 seçki məntəqəsi yaradılıb. Bunlardan 3044-ü Gürcüstan, qalan 67-si isə 47 xarici ölkədədir. Azərbaycan parlamentinin 8 deputatı bugün Gürcüstanda keçirilən parlament seçkisinə müşahidəçi qismində iştirak etdi. Əsasən Rustavi şəhərində olan ondan çox biz seçki məntəqəsində olduq. Hər hansı bir insident biz müşahidə etmədik. Əsas məsələ odur ki, beynəlxalq qanunlara uyğun olaraq seçkilər keçirilir. Bu dəfəki seçkilərdə 3.508.294 seçicinin səs vermə hüququ olub. Onlardan 3.113.747 nəfərin elektron texnologiyalardan istifadə etməklə öz seçimini edə biləcəyi qeyd olunub. Bu kadrlar isə Marnauli'dəki 69 sayılı seçki məntəqəsində çəkilib. Məsələyə MSK'da münasibət bildirib və yol verilən saxtakarlığa görə seçki məntəqəsi tamamilə bağlanıb. Ölkənin Daxili İşlər Nazirliyi isə faktla bağlı araşdırmalara başlayıb. Gürcüstanda keçirilən parlament seçkiləri şər və xeyir, dinsizlik və mənəviyyat arasında seçimdir. Bu sözləri Gürcüstan parlamentinin sədri Şalva Papuaşvili qeyd edib. Təbii ki, Gürcü arzusu bugün Gürcü xalqının yeganə seçimidir. Xalqımız nadir hallarda belə bir seçim qarşısında qalır, deyə Papuaşvili deyib. Gürcüstan Prezidenti Salome Zurabişvili də Tbilisidə keçirilən seçkilərdə səs verib. O bildirib ki, mən yeni Gürcüstana, 22 il əvvəl gəldiyim Gürcüstana, əcdadlarımın dua etdiyi Gürcüstana səs verdim. Qeyd edək ki, ölkədə səs vermə saat 20:00-da yekunlaşıb. Almaz Nadiroğlu, Arzu Xəlilova, Xəzər Xəbər.